الله أكبر الله أكبر. Kur'an'da müminler hakkında danışarken Allah buyurur, müminler o insanlardır ki وَالصَّابِر۪ينَ فِي الْبَأْسَاءِ وَالزَّرَّاءِ buyurur, onlar çətin və xoş günlərində həm çətinlik zamanı, həm asayiş zamanı səbirli olarlar, səbri əldən verməzlər. Həm xoş günlərində səbirli olarlar, həm ağır günlərində. Ondan sonra buyurur, اُلَٰئِكَ الَّذ۪ينَ صَدَقُوا وَاُلَٰئِكَ هُمُ الْمُتَّقُونَ buyurur, əgər belə olarsa, doğruçu möminlər bunlardır. Sədaqət xüsusiyyəti bunlarda var. Bunlar sadiq, doğruçu insanlardır və onlar təqval adamlardır. O insanlar ki, həm çətinlikdə, həm asantlıqda səbri əldən verməzlər. Müxtəlif hadisələr bir ələk kimidir. İnsanları əliyir, hadisələr vasitəsilə biz özümüzü tanıyırıq. Biz bu misalı neçə dəfə demişik, məsələn, bir sürücünün sürücülük məharəti, görərsən, məsələn, 5 saatlıq bir yol gedərsə, 1-2 dəfə bilinər. Çətin bir şərait yaranar, orada bilinər ki, bu sürücü hansı məharətə malikdir. Doğrudan da sürücülüyü bacarır, yoxsa yox. Düz yolda maşını elə mən də sürərəm. Amma o insan ki, sürücüdür, onun istedadı var, görərsən yolda bir hadisə olar, bir imtihan qabağa çıxar, orada bunun istedadı bilinər və möminin imanı da belədir. Adi halda həyat öz qaydası ilə getdiyi zaman imanın dərəcəsini bilmək çətin məsələdir. Elə ki, həyatda bir hadisə qabağa çıxır, çətin bir hadisə yaxud xoş bir hadisə, sevinc və qəm halında səbir olarsa əgər, sevinc və kədər insanı günaha salmazsa əgər, orada bilinər ki, bu imanlıdır. Ona görə Allah bu sifəti bildirəndən sonra buyurur, doğruçular bunlardır. Yəni, həqiqi möminlər bu insanlardır ki, hadisə qabağa çıxanda, qəzəb halında, şadlıq halında, qəm halında, sevinc halında bunlar imanı əldən verməzlər. Hadisələr, çətinliklər və rahatlıqlar bunları günaha salmaz. Bunlar günahdan hər halda özlərini qoruyarlar. Müxtəlif hadisələr zamanı insanın kimliyi özünə bəlli olur və insanlara bəlli olur. Alimlərimizdən biridir ki, möminlər Peyğəmbər zamanında olan müsəlmanlar aclıq imtihanından çıxdılar. Bir zaman bir xurmanı iki nəfər yiyirdi, ondan çıxdılar. Amma var dövlət gələndə o imtihandan çıxmadılar, Təlhə ilə, Zübeyr və onlarla belə insanlar kimi. Bəzən insan aclığa dözür, var dövlətin qarşısında dayana bilmir. Bəzən əksinə olur, varı dövləti çox olanda Allaha yaxşı ibadət edir, Allah bir qədər azaldanda imanında mənfi təsir qoyur. Allah möminləri belə tanıttırır və sabirinə, fil-bəsa-i və-zərra, həm yaxşı gündə, həm çətin gündə onlar imanlarını əldən verməzlər. Hədisdə var, mömində üç xasiyyət olmayınca mömin olmaz. Üç xasiyyət olmasa bir insanda mömin olmaz. Bir xasiyyət Allahdandır, bir Peyğəmbərdəndir, bir imamdandır. Bu üç xasiyyətdən birincisi, فَأَمَّ السُنَّةُ مِنْ رَبِّهِ فَكِتْمَانُ السِّرِ Allahdan olan xasiyyət budur ki, eybləri örtə. Eybi açmaq möminə xas olmayan xüsusiyyətdir. Allah necə eybləri örtüb, Kumeyl duasında oxuyursunuz, Allaha necə münacat edir ələləssalam. Kəm min qəbihin sətərtəhu, mənim nə qədər pis işlərimin üstünü örtdün. Mən pisliklər elədim, günahlar elədim, amma sən açmadın. Sən mənim xoş sözümü dillərə saldın. Cəmaatın dilinə mənim tərifimi saldın, hərçənd ki, mən tərifə layiq adam deyirəm.
Allah belə davranır. Allah bizim eyiblərimizi örtür. Özümüz eyibimizi açmayana qədər Allah hey bizim eyiblərimizi örtür və hədis buyurur mömin də gərək belə olsun. Bir mömin başqa möminin 70 böyük günahını gizlətməyincə mömin olmaz hədisdə var. Böyük eyibini gizlətməyincə. Eyibi nöqsanı faş eləyib danışmaq, pis şeyləri dilə gətirib danışmaq möminə xas xüsusiyyətdir. Buyurur ki, mömin mömin olmaz da onda Allahdan bu xüsusiyyət olmaya ki, başqalarının eybini, nöqsanını örtə, səhvini örtüb yaxşılıqlarını danışa. Bu bir. Və əmmə sünnətu min nəbiyyi fəmudarətun nas. Peyğəmbərdən olan xüsusiyyət nədir? İnsanlarla yaxşı davranar, mehriban davranar. Hədisdə var, var dövlətinizlə cəmaatı təmin eləyə bilməzsiniz. Amma xoş əxlaqınızla hamını cəlb eləyə bilərsiniz. Sizin o qədər pulunuz yoxdur ki, insanları özünüzdən razı salasınız. Amma təbəssüm eləməyə nə olar ki? İnsan birinin üzünə gülə, birinə xoş danışa və bütün peyğəmbərlərin xüsusiyyəti bu idi. İslam peyğəmbəri də qarışır. Xoş əxlaq, xoş davranmaq, insanların qəlbini ələ almaq bu peyğəmbərin xüsusiyyətidir və mömində də gərək olsun. Və əmmə sünnətu min vəliyi fəssəbru fil bəsai və zərra. İmamdan olan xüsusiyyət hansıdır? Çətinlikdə və rahatlıqda səbirli olmaq. Bu da imamın xüsusiyyətidir ki, mömündə gərək bu xüsusiyyət olsun. Bu üç xasiyyət mömündə olmazsa, mömin mömin olmaz. Və sonda bir hədisi qudsi Allahın dilindən nəql olunan hədisdir ki, Allah Peyğəmbərə bunu vəhy eləyib, onu deyib sözümü istəyirəm tamamlayan. Buyurur ki, həqiqətən mənim bəzi mömin bəndələrimin dini məsləhəti var dövlətdə və can sağlığındadır. Bəzi möminlərin məsləhəti ondadır ki, onlara var dövlət verim və mən onlara bunu nəsib eləyirəm. Bəzi bəndələrim var ki, dinlərini qorumaq üçün onlar gərək fəqir olsunlar və xəstələnsinlər bir məqamda. Və mən də onların dinini qorumaq üçün bəzən onlara xəstəlik və fəqirlik yollayıram. Bunu deyəndən sonra buyurur, mən daha yaxşı bilirəm möminin məsləhəti nədir. Mən ki, bunu yaratmışam, bütün gizli və aşkar xüsusiyyətlərindən xəbərdaram, xeyrini və ziyanını bilirəm. O bəzən bir duanı eləyir, amma bilmir ki, ona o lazımdır. O çox istəyir bu olsun, amma o başa düşmür ki, bu ona lazımdır. Mən bilirəm onun məsləhəti nədir. Dua eləsin. Bizə deyiblər, istəyin Allahdan, ürək üzdən nə keçir istəyin, amma məsləhət olacaqsa verəcək. Dua eləməsən də verməz, bəzən xeyirli bir şey var, sənin xeyrin, amma istəmirsən vermir. Sən hər halda əlvi duaya qaldır, istə, amma Allah buyurur, mən yaxşı bilirəm ki, onun xeyri nədir, ziyanı nədir. O bəzən elə bir şey istəyir, uşaq görürsən özünə ziyanlı bir şey istəyər. Bilməz ki, bu bunun ziyanındadır. Siz də Allahın nisbətində uşaq kimisiniz. Siz elə bilirsiniz, bu sizə xeyirdir. Amma Allah deyir, mən bilirəm ki, sənin dinin məsləhəti nədir. Sən özü öldürsün də, mən sənə onu verməyəcəm. Çünki o sənin ziyanındadır. Səni çox istədiyimdən verməyəcəm. Səni o qədər çox istəyirəm ki, onu səndən əsirgəyəcəm, verməyəcəm. Amma bəzi hallarda olar ki, sən heç bilmirsən ki, filan şey sənin xeyrinədir, Allah onu sənə nəsib eləyər. Odur ki, buyurur, sən çalış. Və dua ilə fəqirsən, vəziyyətdən çıxmağa çalış, oturma. İmkanın yoxdur, çalış qazanasan, əldə eləyəsən, ora-bura qaz, Allahdan istə, amma Allaha həval elə. Nəticə olmazsa, məyus olmadığına şükür, yəqin ki, xeyrin bundaydı. İnsanın, möminin yaşayışında məntiqi